formal olaraq Fəzail Ağamalının, əslində isə YAP-ın təşəbbüsü ilə keçirilən D20 masadan danışmaq istəyəcəm Əli bəy. Sizi amma ora dəvət etməmişdilər deyəsən. Hər halda mövzu da çox qəribə idi. Mənə çatmadı ki, hökumət hansı xarici təhlükələrdən narahat ola bilər, özünə yaxın bildiyi dırnaqarası müxalifətlə kimlərə qarşı birləşmək istəyirdi hökumət, bunu da anlaya bilmədim. Yəqin ki, siz bu barədə də hər halda danışacaqsınız. Mən xahiş edirəm bu barədə danışmağı və sizin dəvət edilməməyiniz sizi təəccübləndirdi, yoxsa elə bu şəkildə də gözləyirdinizmi? Əvvəla, Qənimət bəy, sualın elə sonundan başlayım. Qətiyyən təəccüblənmədim, belə də gözləyirdim. Əslində, əvvəllər də bənzər təşəbbüslər olub, daha əvvəllər. Bilirlər ki, mən belə absurd tərkibli, heç də tərkibdə iştirak edənlərin hamısı müxalifətçi olmayan, çoxsaylı iştirakçıların iştirakı ilə və hökumətə lazım olan, amma əslində aktuallığı olmayan mövzuların ətrafında görüntü naminə hansısa bir dəyirmi masada iştirakın əleyhinəyəm. Hökumət də bunu bilir, ona görə də mən qətiyyən təəccüblənmədim ki, onlar məni dəvət etməmişlər. Zatən yazdım bunu səhifəmdə, dəvət edilmiş olsaydım da o tərkibdə və o mövzuda müzakirələrdə iştirak etməzdim. Hökumət niyə görə belə bir tədbiri keçirdi və o nə mövzu idi ki, müzakirəyə çıxardım? Əlbəttə, hər hansı bir ölkənin iqtidarı və müxalifəti xarici təhlükəyə qarşı bir araya gələ bilər. Xüsusilə də əgər o ölkə müharibə vəziyyətindədirsə, torpaqlarının 20% işğal altındadırsa, məntiqlidir. Günlərin bir günündə iqtidar ehtiyac duyar ki, müxalifətlə eyni bir mövqeydən xarici təcavüzkərə qarşı mövqe bildirsin. Amma çox təəssüf ki, bizdə belə deyildir. O dəyirmi masaya toplanmanın məqsədi heç də torpaqlarımızın işğalına qarşı bircə mövqe deyildi. Heç də xarici işğalçılara və onların havadarlarına qarşı bircə milli iradə formalaşdırmaq deyildi. Çox absurd da olsa, əslində elə müxalifətə qarşı idi həmin toplantı. Düzdür, daha çox qabarıq görünürdü mühacirətdən gələn təhdidlər, siyasi mühacirətdən. Amma çox aydın şəkildə görünür ki, Azərbaycan iqtidarını, hal-hazırda Azərbaycandan kənarda, Avropada, ABŞ-da, başqa ölkələrdə yaradılan xüsusilə də internet televiziyaları çox narahat edir. Bilirsiniz, buradan mətbuatı tamamilə məhv ediblər. Sizin rəhbəri olduğunuz Azadlıq qəzetinin tam olaraq qapanmasının 3 ili tamam oldu bu günlərdə. Bu, axırıncı bir media idi Azərbaycanda. Sözünü deyə bilən saytları da qapadıblar. Amma elə bir vəziyyət yaranıb ki, son illərdə, İndi hal-hazırda sizin Turan televiziyası, Azərbaycan saatı, Osman Qızı kanalı, YouTube kanalı, Meydan TV, Azad Söz, onlarla internet televiziyaları, resursları yüz minlərlə, milyonlarla vətəndaşa həqiqəti çatdırır. Azərbaycan hökumətinin bütün deməli əleyhinə olan faktlar tirajlanır, vətəndaşlara çatdırılır. Azərbaycan hökumətinin nəzarətində olan və ona yüz milyonlara başa gələn televiziyalar, radiolar, qəzetlər, saytlar mənasızlaşır, ictimai rəyi hökumət uduzur. Ona görə də əslində bu dəyirmi masada, bu birlik çağırışları da ilk növbədə sizə, Avropadakı mühacirlərə yönəlmişdir, Qənimət bəy. Və əlbəttə ki, mən özümü sizinlə birlikdə hesab elədiyimə görə və ümumiyyətlə Avropadakı siyasi mühacirətin, Azərbaycandan kənardakı siyasi mühacirətin böyük əksəriyyəti müxalif mövqeydə olduqlarına görə əlbəttə ki, belə bir tədbirdə iştirak edib biz həmin o əslində bizim işimizə kömək eləyən insanlara qarşı vahid cəbhə formalaşdıra bilməzdik. Ona görə də bunun altını xüsusi cızmaq lazımdır ki, burada güya bu yaradılan o əməkdaşlıq formatı və s. hamısı həmin o xaricdən gələn təhlükədə deyəndə nəzərdə tutduqların xaricdən yayımlanan internet televiziyaları, blogerləri, açıqlamaları xaricdə Azərbaycanlıların təşkilatlanmağıdır və bu prosesi özlərinə əsas təhlükə kimi görürlər. Burada başqa bir təhlükədən söhbət getmir. Əsl real təhlükənin onlar üzünə baxmağa belə qorxurlar, o barədə danışmağa belə qorxurlar. Bu başqa məsələ ki, hakimiyyət kimdən kömək umurdu bu məsələdə? Hökumətin kömək umduğu
həmin o qüvvələr ictimai rəy uğrunda mübarizədə hökumətə kömək göstərmək iqtidarındadırlarmı, yoxsa onların özünə kömək lazımdır? O başqa məsələ. Ona görə də hesab edirəm ki, uğursuz bir tədbir oldu. Əslində, hesab edirəm ki, Azərbaycanda siyasi qüvvələrə yeni bir baxış da ortaya qoyuldu. Hökumət özü bilmədən, əslində belə tədbirlərlə cəmiyyətdəki iki qütüblüyü artırır. Bir mənalı şəkildə, real müxalifətlə özünün arasında aydın bir məsafə qoyur, xətt çəkir və Azərbaycan cəmiyyətin, hakimiyyətin kimlərdən ehtiyatlandığını, kimlərə qarşı mübarizə apardığını, kimlərə qarşı öz əlaltıları ilə bir araya gəldiyini çox aydın şəkildə görür. Bu mənada hesab edirəm ki, tədbir Azərbaycan iqtidarına heç nə vermədim. Əksinə, Azərbaycan iqtidarının narahat olduğunun ifadəsi oldu, etiraf oldu, Azərbaycan iqtidarının təntidinin etirafı oldu və əvəzində də heç nə əldə etmədilər.